Salam değerli müəllimlər, mən Tural müəllim. Bu günləri iqtisadi riyaziyyatdan MİQVET sertifikasiyaya hazırlaşan müəllimlər, namizədlər üçün yeni bir layihə ilə qarşınızdayam. Belə ki, bu gündən etibarən inşallah YouTube kanalımda 5 qızıl qayda sizə təqdim olunacaq. Hər dəfə fərqli mövzu. Bu gün məsələn mövzumuz ədəd məsələləridir. Bundan əlavə siz həmin bu videodakı izahlara baxaraq rəy bölümündə sizin üçün bu videoda 5 suallıq sınaq hazırlamışam. Həmin sınağın cavablarını siz rəy bölümündə yazacaqsınız və mən də orada düzgün cavablarınızı qeyd edəcəm. İnanıram ki, bu videoya baxdıqdan sonra həmin suallar siz rahat işləyəcəksiniz. Yəni deməli videoya baxırsınız, həmin suallara uyğun 5 suallıq sınaq işləyəcəksiniz. Və videoya başlamamışdan əvvəl belə davamlı videolar üçün kanala abunə olmağı unutmayın. Videonu paylaşın və həmçinin yeni açılacaq onlayn qruplara qoşulmaq üçün dekabr ayında 070 367 32 22 nömrəsinə WhatsApp-da yaza bilərsiniz. Dərslər həm Zoom, həm də YouTube üzərindən keçirilir. Ətraflı məlumat əldə etmək üçün bu nömrəyə WhatsApp-da yaza bilərsiniz. Və burada da videoda da əsas məqsəd sizə qısa yollarla sualların izahıdır ki, başlayaq birinci sualdan. Bax bu pilləkən məsələləri necə həll olunur? Deyir, Akif pilləkənləri 2-2 çıxıb 3-3 düşür. O cəmi 15 addım atıb pilləkənin neçə mövzusu var? Deməli, bugünkü mövzumuz ədəd məsələsidir. İnşallah gələcək videolarda digər mövzulara da baxacağıq. Demək, burada 2-ni 3-ə və 15-ə vururuq. Bölürük 2 ilə 3-ün cəminə. Deməli, burada həll eləyəndə 2-ni 3-ə vuranda 6, 6-nı 15-ə vuranda 90, 90-ı 5-ə böləndə 18 eləyir. Deməli, birinci sualımızın doğru cavabı 18 olacaq, əziz müəllimlər. C variantı doğru cavab sayılır. Burada bir dənə də şeyə fikir verin. Məsələn, burada o cəmi yox. Cəmi sözü olmasaydı, məsələn, desəydi ki, o düşəndə, məsələn, B 15 addım az atıb, belə bir söz verərdi və yaxud da ki, çox atır sözü versəydi, onda yəni burada cəm sözü görməsəz. Orada elə bil ki, 2-ni 3-ə vurardız, təzdən 15-ə vurub, bölərdiz 3-dən 2-nin fərqinə. Yaxşı, fərq sözü, yəni orada cəm sözü görməsiniz, 3-dən 2-nin fərqinə bölürsünüz. Burada cəm sözü olduğu üçün gördüyümüz kimi biz 2-dən 3-ün cəminə böldük. Deməli, 2-ni vurduq 3-ə, vurduq 15-ə, böldük 2-dən 3-ün cəminə, yəni 90-ı 5-ə böldük, cavab 18 tapdıq. İndi isə keçirik ikinci sualımıza. İçki şirkəti hər 5 qapaq gətirənə 2 hədiyyə verir. Əlində 43 qapaq olan adam ən çox neçə hədiyyə əldə edə bilər? Əziz müəllimlər, bunun qaydası necə gedir? Ədəd məsələlərinin hər birinin özünə məxsus xüsusiyyəti olur. Bax, burada qapaqların sayından, yəni ümumi qapaq sayından hədiyyələrin sayını çıxırıq. Yəni 43-dən 2 çıxırıq, yerdə qalır 41. Ondan sonra ikinci, bax bu 5-dən 2-ni çıxırıq, 5-dən 2 çıxanda neçə eləyir? 5-dən 2 çıxanda 3 eləyir. Ondan sonra isə 41-i bölürük 3-ə, 41-i 3-ə böləndə 13 dəfə düşür. Qalıq isə 2 düşür. 13 qalıq 2 düşür. Və burada qalıq əslində elə bir önəmli rol oynamır. Buradakı bax bu 13-ü, aldığımız 13-ü bizdən hədiyyələrin sayını soruşduğu üçün 13-ü vururuq 2-yə. Bax buradakı hədiyyələrin sayını 2-yə. O da bizə 26 eləyir. Deməli 26 dənə hədiyyə qazanır. Doğru cavab olacaq 26. Deməli, hədiyyə doğru cavab olacaq. Testimizin düzgün cavabı burada Y variantı olacaq. Yəni 26 Y variantını göstərir. Deməli, biz 43-dən, bax birinci bu 2-ni çıxdıq, 41. Ondan sonra 5-dən 2-ni çıxdıq, 3. 41-i 3-ə böldük, 13 qalıq 2. Bu 13-ü vururuq hədiyyələrin sayına. Yəni qalıq önə bir rol oynamır burada. Və bu tip sual, yenə deyirəm, videonun sonunda var. Ona görə videonu axıra kimi izləyək. Keçir üçüncü suala. Salih kitabın hər 20 sayfasını 10 dəqiqə oxuyub 5 dəqiqə dincəlir. O 200 sayfəlik kitabı hansı müddətə oxuyub bitirər? Deməli burada biz əvvəlcə bu hadisə təkrarlanan hadisə də gedir. 200-ü bölürük 20-yə. Yəni bu 200-ü ona görə 20-yə bölürük ki, görək bu hadisə neçə dəfə təkrarlanıb. 200-ü 20-yə böləndə bu da eləyir 10. Deməli bu hadisə, bax yazıram, 10 dəfə təkrarlanır. Deməli bu hadisəmiz bizim 10 dəfə təkrarlanıb. 10 dəfə təkrarlanır. Ondan sonra biz nə edirik? Bax buradakı 10-u vururuq, aldığımız 10-u vururuq, oxuduğundan dincəldiyi vaxtın cəminə. Yəni 10-u vururuq 10-la. Bax burada göstərirəm. Bax 10 dəqiqə deyir oxuyub 5 dəqiqə dincəlir. Bu 10 dəqiqə ilə 5 dəqiqənin cəminə vururuq. Yəni 15 dəqiqəyə vururuq.
Ve aldığımız cevaptan, koy bunu yazdım. Burada cevap edir 150'dir. Yani 15'i 10'a vuranda 150 dəqiqə gelir. Bəzən müəllimlər çarxır 150 dəqiqə kimi götürürlər bu cevabı. Ama biz axırda aldığımız cevaptan mütləq dincəldiyi vaxtı çıxırıq. Yani 150 dəqiqədən çıxmalısınız axırda o dincəldiyi dəqiqəni. Yani bak burada ne kadar dincəlib? 5 dəqiqə. Deyəcəm niyə onda çıxırıq? Çünki ona göre çıxırıq ki, kitabı elə bil axırda oxuyub qutarandan sonra o 5 dəqiqə istirahat eləmək artıq sayılmır da kitabı oxuyub qutarırsan. Yəni axırıncı vaxtın sayılmır. Yəni kitabı oxuyub qutarandan sonra bir də 5 dəqiqə dincəlməyə nə var? Nə ehtiyac var ki? Artıq kitabı qutarmısan. İstəsən 20 dəqiqədə dincələrsən. İstəsən heç 1 saatda, 5 saatda artıq proses bitir. Məsələn, məktəbdə zəng vurulur. Axırıncı zəng olanda uşaqlar, deyir, uşaqlar evə gedir. Da bir də məktəbə qayıtmırlar ki, bu zəng ev üçündür. Zəng vuruldu, gedirsən evə, axırıncı saatdır. Məsələn, bu günlər axırıncı dərsimizdir, ana dilidir. Dərs qutaran kimi uşaqlar gedir evə. Yəni, axırıncı o proses çıxılır. Yəni, bu istirahət vaxtı çıxılır bu 5 dəqiqə mütləq. Aldığımız 145 dəqiqəni indi saata çeviririk. Çünki variantlarda saatdan verir. 145-i 60-a bölürük. O da eləyir 2 qalıq 45. 2 qalıq 25. Bu 2 tam hissəni göstərir. Yəni 2 saat. Qalıq 25 isə bizdə dəqiqəni göstərir. Yəni bu olacaq 2 saat. 2 saat 25 dəqiqə deməkdir. Deməli 2 saat 25 dəqiqə də bizdə hansı cavabı göstərir? Bizdə C variantını göstərir. Deməli testimizin doğru cavabı 2 saat 25 dəqiqə, yəni C variantı olacaq. Baxırıq 4-cü suala. İmtahanda hər doğru 4 bal qazandırıb, yanlış isə 1 bal silir. 20 suala cavab verən şagird yekunda 65 bal yığır. Onun neçə doğrusu olar? Birinci növbədə biz burada ümumi sualların sayını, yəni 20-ni vururuq 4-ə. Yəni birinci tapırıq ki, görək şagirdimiz maksimal nə qədər bal yığar? 20-ni 4-ə vuranda neçə eləyir? 80 bal. Bax bu 80 bal şagirdin toplaya biləcəyi maksimal baldır. Maksimal bal. Yəni, məsələn, deyirlər, tutaq ki, xalqın uşağı getdi imtahanda hamısını düz yazdı. Zarafatla deyirlər belə xalqın uşağı. Yəni, birinci biz tapırıq ki, bu xalqın uşağı olsaydı, yəni bütün sualları düz cavab versə nə qədər bal yığardı? 80 yığardı. Amma şagird 80 bal yığmıyor. Onun yığacağı bal mümkün 80 baldan 65 olur. Yəni, biz 80'dan çıxırıq 65'i. Bu da edir 15 bal. Bax, bu 15 bal isə şagirdin itirdiyi baldır. Yəni biz ikinci nəyi tapırıq? Şagirdin itirdiyi bal. Ondan sonra bax bu itirilən balı, bu deməli itirdiyi baldır. İtirdiyi balı təzdən bölürük doğrunan yanlışın nisbətinə. Yəni biri 4 qazandırır, biri 1 silir. Bu 4 balla 1 balın cəminə bölürük. 15'i bölürük 4 balla həmin o silinən 1 balın cəminə. O da edir 3. 15'i 5'e böləndə 3 edir. Və bu aldığımız cavab yanlışların cavabı olur həmişə. Deməli şagirdin 3 yanlışı var. Və 3 yanlışı var. Əgər 3 yanlışı səhv cavabı varsa, onda düzlərin də sayını tapa bilərik. 20 sual deyildi. Bu 20-dən indi 3-ü çıxırıq. Şagirdin doğru cavablarını tapırıq. 20-dən də 3-ü çıxanda 17 edir. Deməli şagirdimiz 17 doğrusu olur. 17 doğru hansı variantı göstərir? B variantını. Deməli, gəlin bir də baxaq gedişata. Birinci növbədə biz şagirdin maksimal balını tapdıq, 20-ni 4-ə vurduq. İkinci biz 80-dən 65-i çıxdıq. Şagirdin, yəni bu 65-i çıxdıq, itirdiyi balı tapdıq 15. Ondan sonra isə 15-i böldük doğrulan səhvin cəminə, doğrulan yanlışın cəminə. 4 bal qazandırır, 1 bal silir. Burada 3 yanlışı verir. Əgər bizdən soruşsa neçə yanlışı var? Cavab 3 olardı. Doğruları soruşduğu üçün 20-dən 3-ü çıxırıq, cavab 17 olur. Və gəldik 5-ci, sonuncu sualımıza. İndi saat 17:00-dır. 60 saat sonra saat neçə olar? Bu tip misallarda biz həmişə verilən saatı 24-ə bölürük. Çünki gün ərzində 24 saat var, yəni 24 saatdan bir hadisələr təkrarlanır. Burada da qalır 2, qalıq, bax bu 2 günü göstərir. 60-ı gəlin qıraqda 24-ə bölək. Qalıq 12 düşəcək. Gəlin baxaq. 60-ın içində 24 iki dəfə yerləşir. 48. Qalıq isə 12 yerləşir. Bu qalıq 12 bizdən saatı göstərir. Yəni 2 gün 12 saat olur. Deməli qalıq bizdə saatı göstərir. Və bu aldığımız 12-ni qalığı, yəni gəlirik saatın üzərinə. Neçə verib bizə saat? 17:00 verib. Yəni elə bil 2 gün
12 saat. 2 gündən sonra əlavə 12 saatin də olur. Bu da edir 29.00. Aldığımız cavab, əgər 24-dən yuxarıdırsa, çünki gün ərzində 24 saat vardır, 24-dən yuxarı saat yoxdur. Artıq növbəti günə keçir. Bu 29-dan da 24-ü çıxırıq, cavab qalır 05.00. Yəni, doğru cavab B-dir. Deməli, həmişə qalığı gəlir üzərinə. Və burada sonra sözü olduğu üçün gəldik. Birdən əvvəl desəydi, 60 saat əvvəl. Onda da belə bir ki, o qalıq 12-ni, bax bu 12-ni 17-dən çıxardıq. Əgər əvvəl desəydi. Sonra deyəndə topluyuruq. Bir də məsələn, ümumiyyətlə qalıq olmasaydı, onda cavab bu 17 olduğu kimi qalardı. Məsələn, deyərdi 60 saat sonra, yox 48 saat sonra. Axı 48 24-ə tam bölünür. Deməli tam bölünsəydi, orada da narahat olmayın. Onda cavab dəyişmir. Elə bu 17 yerində qalardı. Deməli bizim sualda isə qalıq var. Bizim sualda qalıq olduğu üçün 60 24-ə böldü 2 gün 12 saat. 12-ni 17-nin üzərinə gəldi 29. Aldığımız cavab 24-dən yuxarı olduğu üçün 24-dən çıxdıq. Və nəhayət gəldi sizlər üçün 5 suallıq sınava. Həmin izahlara uyğun 5 sual. Birinci sual. Samir pilləkənləri 2-2 çıxıb 4-4 düşür. O cəmi 12 addım attı. Pilləkənin neçə pilləsi var? Deməli sualı həll edəcəksiniz 5 sualında. Çalışın 5-ini də həll edin. Ondan sonra cavabları bir-bir yazın. Məsələn 1A, 2B, 3C və ondan sonra mən deyəcəm. Bu birinci sual. İkinci sualımız. İçki şirkəti hər 7 qapaq gətirənə 3 hədiyə verir. Əlində 40 qapaq olan adam ən çoxu neçə hədiyə əldə edər? A 28, B 30, C 32, D 18. Deməli, Y isə 26'dır. Üçüncü sual. Kamal kitabın hər 10 səhifəsini 15 dəqiqə oxuyub 5 dəqiqəyə dincəlir. 120 səhifəli kitabı hansı müddətə oxuyub bitirər? Düzdür mü? İndi növbəti suala cavablar da A 3 saat 35 dəqiqə, B 3 saat 40 dəqiqə, C 3 saat 20 dəqiqə, D 4 saat, Y 3 saat 55 dəqiqə. Dördüncü sual. İmtahanda hər doğru 5 bal qazandırıb, yanlış isə 2 bal silir. 30 suala cavab verən şagird yekunda 80 bal yığır. Onun neçə doğrusu olar? A 25, B 27, C 20, D 18, Y 22. Və nəhayət 5-ci sual. İndi saat 18:00-dır. 40 saat sonra saat neçə olar? A 14, B 05:00, A C 06, D 13:00, Y 10:00. Deməli siz buradakı sualları İşte videoya baxdıqdan sonra sualı məsələn saxlayırsan, özün dondurursan orada, yəni saxlayırsan, həll edib keçirsən ikinci suala, sonra üçüncü suala. Və axırda da 5 sualı da eyni rəydə yazırsan cavablar, məsələn 1A, 2B, 3C, mən də orada rəydə sizə cavabları verəcəm və sonra növbəti videoda da bu şəkildə sizə, növbəti videolarda da bu şəkildə izahlar olacaq. İnşallah ki, videonun köməyi dəydi, inşallah ki, sizlər üçün fikirləşdiyim layihə hər birimiz üçün düşərli olar. Sonda videonu izlədiyiniz üçün hər birimizə təşəkkür edirəm. İnşallah növbəti videolarda görüşənə qədər sağ olun.